Evlənmək istəyirəm bu il. Mən yox, Məsələn, kimsə. Evlənmək istəyirəm. Eşidərlər sonra. Evlənmək istəyirəm. Niyə? Bunu keçmişdə demişəm. Görmüsünüz ki, oğru kasıbın evinə gəlsin. Bir dəfə Roza xanın evinə gəlmişdi. Gəldi, Roza xan yuxudan oyandı, gördü ki, aparır da, xalçasını aparır. Deyir, götürəndə dedi, ya Əli oğru, qoydu çiyninə. O dedi, hara aparsan onu? Bir ömür ya Hüseyn deyib yığmışam. Bir dənə ya Əli ilə indi aparmaq istəyirsən. Onun evinə gedərsən, bir şey əlvə düşməz. Amma o oğru da hesablayır da kimin evinə getsin əvvəldən. Kasıb adamın evinə cebinə tapacaq. Deyir, girib birinin evinə, bu da olmuş şeydir deyir. Gedib axtarıb bir şey tapmayıb, kişini durğuzub yuxudan deyir, adamsan, kişisən, bu adam yaşayışıdır, adam belə yaşamır. Belə yəni, əziyyət çəkib gəlib, görüb ürəyinin sözünün içində qapısını sındırıb girib, deyib də bu yaşayış deyir sənin yaşayışın. Bir şey əlimə düşmədi ki, aparım. Şeytan da insanın o adamlara hücum eləyir ki, ondan nəsə ala bilsin. Ona görə ki, sırat-ı müstəqimin doğru yolun kənarındayam. Doğru yolun yanındayam. Doğru yolda olanları hədəfə almışam. Sizin vaxtda bilməm indi necədir? Bizim vaxtda lap çox deyərdilər bunu. Biz dinə gələndə camaat buynuz çıxardırdı 90-cı illərdə. Yəni dəhşətə gəlirdilər ki, bizim bir qohum var, mənə dedi ki, getdin kimə oxşadın nəsə. Bizim nəslimizdə belə adam. Getdin kimə oxşadın? Cavan adam, cavan oğlan gələsən sən din uyğun deyil axı elə görsənir. Elə görsənir.